Verilən misalı həll edək. N = 4P. Burada P 2-dən böyük sadə ədəddir. N-in neçə müxtəlif müsbət cüt böləni var? N də cavaba daxildir. N və ya 4P neçə tam ədədə bölünür? Həmin ədədlərdən biri 4-dür. Çünki bu 4-ün bölənidir. Deməli, bu ifadə 4-ə bölünür. 2 də həmçinin bunun bölənlərindən biridir. P də bu ifadənin bölənlərindəndir. P-nin başqa böləni var? Xeyr. P sadə ədəddir. P 1-ə bölünür. Lakin biz cavabda müsbət cüt bölənləri qeyd etməliyik. Sadəcə müsbət ədədlər nəzərə alınmalıdır. Misalın cavabında mənfi ədədlər qeyd edilmir. Müsbət ədədlərdən yalnız cüt olanlar qeyd edilir. 1 cüt ədəd deyil. Deməli, doğru cavab ola bilməz. P cüt ədəddir. Misalın şərtinə əsasən p2-dən böyük cüt ədəddirsə, deməli 2-yə bölünməlidir. Bu halda p sadə ədəd olmayacaq. Lakin misalın şərtinə əsasən p sadə ədəddir. p sadə ədəddir və 2-dən böyükdür. O 2-yə bölünməməlidir. Yəni p tək ədəddir. Bu da həmçinin cavaba daxil deyil. Burada sadəcə 2 cüt bölən qalır. 4 və 2. Odur ki, cavab 2-dir. Davam edək. Növbəti sual S 9 fərqli ədəddən ibarət çoxluqdur. T çoxluğundakı 8 ədəd S çoxluğundakı ədədlərdir. Verilənlərdən hansı doğru ola bilməz? S-in ədədi ortası T-nin ədədi ortasına bərabərdir. Bu haqqda bir qədər düşünək. A variantında çoxluqların ədədi ortasının bərabər olduğu deyilir. S çoxluğundakı ədədlər 1-dən 9-a qədər olan ədədlərdir. 1, 2, 3, 4, 5 6 7 8 9. Bunun ədədə ortası nəyə bərabərdir? Bütün bu ədədlərin ədədə ortasını tapmalıyıq. 1 və 9-un ədədə ortası 5-dir. 2 və 8-in ədədə ortası 5-dir. 3 və 7-nin ədədə ortası 5-ə bərabərdir. 4 və 6-nın ədədə ortası da 5-ə bərabərdir. 5-in ortası da 5-dir. Odur ki, ədədə orta 5-ə bərabərdir. Bu S-dir. T buna bərabər olsa nə baş verər? T-nin buna bərabər olduğunu fərz edin. Gəlin bunu qeyd edək. Bu T-dir, 7 deyil. Bu T-dir. Bunların hamısı S-ə bərabərdir. T^5. T-dəki ədədlərin ədədi ortasını tapırıq. 1, 2, 3, 4, 6, 7, 8, 9-un ədədi ortası 5-ə bərabərdir. 4 və 6-nın ədədi ortası 5-ə bərabərdir. 3 və 7-nin ədədi ortası 5-dir. Ümid edirəm ki, anladınız. Yoxlaya bilərsiniz. S çoxluğundakı ədədlərin üzərinə 5 əlavə edib ədədi ortanı tapsaq, cavabda yenə 5 alınacaq. Odur ki, A variantı doğrudur. B variantı S-in medianı T-nin medianına bərabərdir. Bu çoxluq üçün verilən doğrudur. Bu çoxluq artıq bizə məlumdur. Burada veriləni isbat edə bilərik. T-nin medianı nəyə bərabərdir? T çoxluğundakı orta qiyməti tapmalıyıq. Burada 8 ədəd olduğundan tam ortada 2 ədəd var. Ortadakı 2 ədədin, yəni 4 və 6-nın ədədi ortası 5-ə bərabərdir. T-nin medianı 5-dir. S-in medianı nəyə bərabərdir? S çoxluğuna 5 daxildir. Bütün bu ədədlər ardıcıllıqla yazılıb. Ortadakı qiymət 5-dir. S-in medianı 5-ə bərabərdir. Odur ki, B variantı da doğrudur. C variantı S-nin ən böyük fərqi ilə T-nin ən böyük fərqi bərabərdir. Ən böyük fərq dedikdə ən böyük ədədlə ən kiçik ədədin fərqi nəzərdə tutulur. S-nin ən böyük fərqi nəyə bərabərdir? S çoxluğundakı ən böyük ədəd 9-dur. Ən kiçik ədəd isə 1-dir. 9-1 = 8. T-nin ən böyük fərqi nəyə bərabərdir? T çoxluğunda ən böyük ədəd 9. Ən kiçik ədəd isə 1-dir. 9-1=8. Bu variant da doğrudur. Növbəti misal. 441-in neçə müxtəlif müsbət vuruğu var? Verilən ədədi vuruqlara ayıraq. Ədədin rəqəmləri cəmini hesablayaq. 4+4+1=9. Bu ədəd 3-ə bölünür. 441/3. Böl 1*3=3. 4 aşağıya gətirilir. 3*4=12. Çıxırıq 21 alınır. 3*147. Bu ədəd də çöp bölünür. 1^4^7=12. Bu ədəd 3-ə bölünür. 147/3. Böl Cavabda 49 alınır. 441-i sadə vuruqlarına ayıraq. 3 və 147. 3 və 49. Bunu da sadə vuruqlarına ayıraq. 7 və 7. Verilənləri yenidən burada yazaq. Fərqli bir rəngdən istifadə edəcəm. Qarışıqlıq olmağını istəmirəm. 441 = 3 * 3 * 7 * 7. Misalan şərtinə əsasən neçə müxtəlif müsbət vuruq olduğunu tapmalıyıq. Gördüyünüz kimi burada 2 ədəd 3 və 2 ədəd 7 var. Gəlin vuruqları yazaq. 3 yazırıq. 3 * 3 yaza bilərik. Gəlin ardıcılıqla yazaq. 7 3 vur 3. Yəni 9. 3 vur 7 yaza bilərik. Yəni 21. 3 vur 49 yaza bilərik. Bu 3 vur 7 vur 7-yə. Yəni 147-yə bərabərdir. 147 yaza bilərik. 9 vur 7 bərabərdir 63. 9 vur 7. 9 vur 7 vur 7. Bu 441. Mümkün olan bütün cavabları yazdıq. 1 ədəd 3 və 1 ədəd 7. Bir ədəd 3 və 2 ədəd 7. 2 ədəd 3 və 1 ədəd 7. 2 ədəd 3 və 2 ədəd 7. İndi bunları saya bilərik. 1 2 3 4 5 6 ədəd. Yazmadığım nə səhv oldu? Bəli, 3 vur 3 və 7 yetdi vur 7-ni yazmadıq. 1 2 3 4 5 6 7 8. Bu cavab da yarımçıqdır verilən ədədin müsbət vuruqları arasında biri də qeyd etməliyik. Ümumi neçə vuruq oldu? 1 2 3 4 5 6 7 8 9. Doğru cavabı tapdıq.